Noi siamo gli ultras! Siamo come un esercito che difende la propria bandiera, la propria fede, la propria città! A noi non ci ha mai fatto paura niente nessuno! E nessuno ci ha da ricere che la gamba fa! Perché a noi non ce ne fotte manco po' cazzo! Tribuna mənim üçün bir ailə deməkdir. Mənim bura ikinci bir ailəmdir. Ancaq tribuna yox, tribunada olan insanlar, tribuna qarşısındakı banner, tribunada yerlətdiyimiz bayraqlar çox məna daşıyır. Çox addım atılıb deməzdim əslində. Bugün beləcə aktiv olan qruplar ki var, hər kəs nəyisə etməyə çalışıb. Amma sırf bizim aspektimizdən baxanda məsələyə, bizdə əslində bir çox yeniliklər olub. Misal üçün, yaddaşım məni yanıltmırsa, Azərbaycanda ilk dəfə qrup halında səfər oyununa gedən qrup biz olmuşuq. Avropa səfərlərinə söhbət gedir. Ondan əlavə, həm belə deyək, misal üçün, tribunada qara geyim məsələsini Azərbaycan tribunasına gətirilməyində böyük bir rolumuz olub. Bugünə qədər ki, Azərbaycan tribunasındakı ən böyük xoreografiyanı həm ölçü olaraq, həm keyfiyyət olaraq məsələ imarət reallaşdırıb. Hətta bundan bağlı səfərimləmsə Peşəkar Futbol Liqasının səhifəsi də paylaşım etmişdik. Yəni, ölçü olaraq biz Neftçidə oyundan qabaq Məhəmməd Əli İbrahimlinin xoreografiyasını qaldırmışdıq. Və o da bildirilmişdir ki, bu tribunadakı ən böyük xoreografiyadır ölçü olaraq. Yeni bəstələrin gətirilməkdir. Azərbaycan tribunasını belə dramatik bəstələrdən çıxartmışıq. Burada bəzi səbəblər var. Birinci səbəb mən biraz hələ özümüzdən kənardan danışacağam. Cəmiyyət məsələsidir. Cəmiyyət yeniliklərə hazır deyil. İkinci səbəb kimi Azərbaycanda futbolun inkişafına əngəl olan şəxslərdir. Üçüncü səbəb kimi də biraz bizim təbiət olaraq biraz daha sərt mi deyim, daha biraz bu davadalaşa meyilli olmağımız mı deyim. Bunlar yəni çox qəbul olunmur. Çox gözəl hissdir, çox möhtəşəm hissdir. Yəni, istəyirəm ki, mən o cavabı sizə tribunada verim. Nant səfəri, misal üçün, bizim üçün çox əfsanə bir səfəri idi ötən sezonda. Haradasa bir 10 nəfər qrup üzvümüzdən yollanmışdıq. Orada biz, belə deyək ki, 80-90 nəfərlə bir yumruq davasına girmək məcburiyyətində qaldıq. Çox
maraqlı bir təcrübə idi bizim üçün. Çünki heç vaxt o situasiyada olmamışdıq. Amma orada belə mənim ən xoşuma gələn şey oldu ki, imarətdən həqiqətən bir-birinə bağlılığını biz bir-birimizə sübut elədik. Yəni orada da həqiqətən birimiz hamımız üçün, hamımız da birimiz üçün orada olduq. Axıra qədər bizim üçün müsbət nəticələr oldu. Amma davanın nəticəsi nə oldusa, yəni sözsüz ki, biz məğlub olduq. Çünki həddindən artıq çox idi adamlar və fiziki cəhətdən də yüksək səviyyədə adamlar idilər. Amma məsəl üçün, bizim orada qarşımızda olan missiya nə idi? Birinci missiya o idi ki, qorxub qaçmamaq. Bunu bacardıq. İkinci missiya o idi ki, bannerləri qorumaq. Bizim üstümüzdə o momentdə 15 dənə bannerimiz var idi. 15 bannerin 15-i də bura qayıtdı. Yəni, heç bir problem olmadı. Daha sonra, belə deyək ki, öz aramızda mənəvi məsələlərdən necə bir müsbət nəticə oldu? Yenədən, bir-birimizə olan mənəvi bağımızı bir daha sübut eləmiş olduq ki, həqiqətən də biz bir-birimiz üçün ölümə belə getməyə hazırıq. Liqa oyunları nəzərə tutsaq, belə bir ciddi hazırlığımız olmur açıqcası. Əsas məsələ daimi toplanış məsələsidir. Daimi toplanış saatı və yeri hər zaman eynidir. Oyundan 3 saat qabaq stadion qarşısında. Əgər səfər oyununa gediriksə, bu zamanda indi toplama məntəqəsi hər yerə görə dəyişir. Hansısa şəhərin müxtəlif nöqtəsində toplaşırıq, oradan avtobuslarla stadion hərəkət edirik. Ən əsas hazırlıq məsələsi bannerlərdir. Bannerlərin, məsələn, Suraxanadan soyun bannerləri biz artıq 2 saat əvvəldən asmış oluruq. Yəni bu da bizdə əslində son zamanlar belə deyək formalaşmış bir ənənədir. Əvvəllər belə deyil. Əvvəllər biz gəlirdik, oyuna 5 dəqiqə qalmış stadiona girirdik. Oyunun 15-ci dəqiqəsində bannerlərimizi açıb qurtarırdıq. Amma indi artıq belə deyil. İndi 2 saat əvvəldən bannerlər hazırlanır, uşaqlar toplanırlar, oyuna 40 dəqiqə qalmış, hamı mütləq şəkildə içəridə olmalıdır. Yəni oyuna gecikənləri istisna eləsə, yəni çöldə toplu halda heç kim görə bilmərsiniz. Avropa oyunlarını nəzərə alsaq, Avropada biraz işimiz daha çətindir. Çünki Suraxanada biz 200 nəfərin falan qarşısında oluruqsa, 200 nəfəri idarə etməyə çalışırsa, Avropada bunun sayı 1000-ə çatır. Və hətta mən deyərim ki, 1000 də yox. Yəni biz Tofiq Bəhrəmovun da artıq son oyunlarda demək olar ki, stadionun yarısını özümüzə qoşmağı bacarırıq. İş bölgüsü var əslində. Bir idarəçi heyət var. Orada yəni əslində desək ki, bizdə hər kəs belə deyək, hər şeyi bacarır. Yəni məsələ burasındadır ki, məsəl üçün başqa qruplar ki var və ya Avropa qruplarını mən nəzərdən keçirmək istəyirəm. Yəni nümunə verim ki, məsəl üçün tanıdığımız qruplar ki vardı. Orada məsələn var ki, maliyyə məsələsinə bir ailədən baxır, klubla əlaqəyə bir ailədən baxır, tribuna idarətdə başqa bir adam baxır. Hətta polislərlə məsəl üçün əlaqəyə belə kimsə baxır. Yəni kimsə nəsə problem yaranan da məhz o adam gedib, yəni o məsələni aydınlaşdırmağa çalışır və s. Bizdə amma nə deyil? Bizdə hər belə deyək də bir məsələ var ki, birimiz hamımız da birimiz üçün. Yeni gələn nəsli biz əsas heyətin içində hələ ki daxil etmirik. Necə? Yəni oyunlara gəlirlər, eləyirlər, amma ki junior qrupumuz var, gənclərimiz var. Əslində əvvəllər 3 heyət idi, bir əsas heyət idi, bir yolsu idi, yəni gənclər idi, bir də juniorlar, yeni yetmələr idi, deyək ki, daha az olanlar var idi. İnsanların fərdlərə yox, sadəcə bir ideologiyaya, bir məqsədə qulluq eləməkləridir və onların o ideologiyanın arxasında birləşərək bir bütünlük yaratmağı deməkdir. Burada heç kəs nə Əliyə görə, nə Vəliyə görə gəlmir. Burada hər kəs imarəti görə gəlir və hamı burada imarətçidir. Qarşısındakı bannerlər bizim ideologiyamızı əks etdirir. O bannerlərin üstündə olan insanlar bizim qardaşımız Məhəmməd Əli, bir də biz komandir dediyimiz Allahverdi Bağırovdur. Ümumi olaraq həyat fəlsəfəsidir. Yəni bunu həyatımdan çıxarsam, həyatımda heç nə qalmır. Bunu deyə bilərəm.
özümüz, yəni maddi ehtiyaclarla bağlı hardansa bir aslında yanımız yoxdur. Hər hansısa bir bandel çəkilişində və ya bayraq hazırlanmasında və ya xoreografiyada fərqi yoxdur. İstənilən nəyəsə bir maliyyə məsələ söhbət gedirsə, bu imalat özü özünü təmin edir. Bugün yetərli sayda bizim üzvümüz var və hər üzvümüz belə deyək ki, daha yüksək, daha az məbləğlər verərək müəyyən bir yekun məbləği toplamağa qadirik. Bunu da son oyunlarda da göstərmişik. Yəni çəkilən xərclər kifayət qədərdir. Yəni xoreografiyalara və ya bannerlərə və ya bayraqlara. Əvvəllər məsələn bizdə tribunada bir bayraq var idi. İndi artıq 5-6 dənə bayraq var və ya bannerlər falan. Hamısı hazırlanır. Hamısının da büdcəsi imarətin öz üzvləri tərəfindən qarşılanır. Gənclər yaşca azda öz aralarında bir məbləğ topluyorlar. Bir də var ki, rəsmi bir komanda, hansı ki yetərli qədər maddi bazası olan bir komanda sizə kömək eləyir. Ona görə sözsüz ki fərq var. Amma ki bunu biz, bu belə deyək ki bizim mentalitetə tərsdir. Ümumiyyətlə dünyanın hər yerində ultras mentalitetinə klubla əlaqələrin çox güclü olması, klubdan nə bilim maddi asılılıq, bunlar hamısı yəni ultras mentalitetinə tərs olan şeylərdir. Çünki ultras mentalitetində belədir ki, gərək azarkeş hər bir şeyi eləyə bilsin. Fanatik istədiyi zaman məsəl üçün kluba da müdaxilə eləsin, istədiyi zaman nə bilim məşqçini də tənqid etsin, oyunçunu da tənqid etsin, hətta klubun prezidentini belə tənqid etsin yeri gələndə. Lakin klubdan maddi asılılığı olan qruplar bunu edə bilmirlər. Çünki istənilən zaman belə deyək klubların pulunu kəsir və o qrup artıq belə deyək ki formalaşmaqdan kənar qalır. Birincisi bəsit qaydalardan başlayaq. Məsələn dress code məsələsidir, geyim məsələsidir, qara geyim. Bu başlıca bir şərtdir. Qrupa aidsənsə, qrupun bir üzvüsənsə, qrupun dediyi, qrup dadısı rəhbərlərinə dediyi hər bir şey etməlisən. Ölümdə olsa ölməlisən, davaya da girməlisən, heç vaxt qaçmamalısan. Avropadakı ən böyük yürüşümüzü, kortejimizi gerçəkləşdirdik. Gənc şəhəri daxilində təxminən bir saatlıq məsafəni, əməli sayımız həddindən artıq çox idi. Kortej şəklində stadiona getdik, sonra tramvaylarla, sonra təzədən stadion ətrafına. Yəni bir problem də yaşanmadı. Düzdür, bizdə belə deyək ki, sırf rəqib ultras qruplara qarşı bir, hər qrupa qarşı bir nəsə dava eləyək, belə bir müraciətimiz var. Bizim çox Azərbaycanda gəlmiş, çox yaxşı qruplarla münasibətimiz var. Məsələn, bugün Ferencvaros azarkeşləri ki var, Ferencvaros azarkeşlərimizdən bizim çox möhtəşəm münasibətimiz var. Yəni, biz nə vaxt oraya gediriksə, onlarla mütləq şəkildə görüşürük, onlar bura gələndə onları qonaq edirik. Eləcə, məsələn, Gentdə də elə olmuşdu. Gent bura gələndə, Genti bizlə çox xoş qarşıladı. Çünki istənilən halda Avropaya çıxmaq istəyən qrup, Avropa səviyyəsində çatmaq istəyən qrup sadəcə dava ilə bunu eləyə bilməz. Mane olmasınlar. Başlıca məqsədcə çağırışım olar ki, mane olmasınlar. Boş rəylərini özlərinə saxlasınlar və ən azından tamaşaçılıqdan çıxıb biraz azarkeş olmağa meyillənsinlər. Yəni, çünki tamaşaçı kluba heç nə vermir. Bugün, məsələn, baxsaq ki, Azərsunayla oyundan nə qədər aktiv keçirdi, yəni azarkeş baxımından çox zəifdir. Yəni, çağrışım odur ki, ya həqiqətən azarkeş olsunlar, ya da sakit gəlib oyunlarına baxsınlar. Azarkeşlərə bir şey demək istəyərəm. Hə, onu deyim ki, televiziya arxasında olmasınlar, stadiona gələndə də simiçka çıtlamağa gəlməsinlər, komandalarına maksimum dəstək olmağa gəlsinlər bu qədər. İnstagram yorumlarından, TikTok yorumlarından çıxsınlar. Gəlsinlər tribunaya öz komandalarına dəstək versinlər. Yəni Qarabağ forması almaqla Qarabağ azarkeş olmaq olmur. Hər qaranlıq gecənin günəşli səhəri gələr.
sensiz gelen her seher geceden biter. Her karanlık gecenin güneşli seheri gelen, sensiz gelen her seher geceden beter. Yürüdük yüzlerle, imarettim külçeleriyle. O günler gelecek yine, sabrela. Yürüdük yüzlerle, imarettim külçeleriyle. O günler gelecek yine, sabrela. Arkanda yok, yanındayım. İzinde iş yolundayım. Karababam sen ardasan, biz de oradayız. Senden olsun ecelim, Akgöy olsun kefenim. Sen benim derinlikteki tek vatanım.